Əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda yaşa görə əmək pensiyası hüququnun müəyyən edilməsində çoxuşaqlı qadınlar üçün güzəşt əksini tapıb. Qanunda çoxuşaqlı qadınlar 5 və daha çox uşaq doğub onları 8 yaşına dək tərbiyə etmiş qadınlar kimi müəyyən olunub. Bildirilir ki, 5 və daha çox uşaq doğub onları 8 yaşına dək tərbiyə etmiş və azı 10 il sığorta stajı olan qadınların yaşa görə əmək pensiyası almaqdan ötürü müəyyən olunmuş yaş həddi hər uşağa görə 1 il azaldılmaqla yaşa görə əmək pensiyası hüququ vardır. Qeyd edək ki, hazırda qadınlar üçün əmək pensiyasına çıxmaq üçün yaş həddi 62-dir. 2020-ci ilin 1 yanvar tarixinə qədərsə 57 yaşı tamam olan və 3 uşağı olan qadınlara 130 manat müavinət verilirdi. 2020-ci ilin yanvarından isə bu güzəşt ləğv edildi. Lakin həmin tarixə qədər 57 yaşı tamam olmuş və 57 yaşı tamam olan zaman işsiz olmuş, lakin bu güzəştdən yararlanmamış şəxslər indi də həmin müavinəti almaq hüququna sahibdirlər. Bunun üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etmələri kifayətdir.